İffətilə, ismətilə heyran edibdir hər kəsi. Ona yoxdur, tay ona yoxdur, həyatda bənzər özgəsi. İffətilə, ismətilə heyran edibdir hər kəsi. Ona yoxdur, tay ona yoxdur, həyatda bənzər özgəsi. Hər insana bir örnəkdir, hər addımı, hər kəlməsi. Rəsulallah bağçasının odur ətirli meyvəsi. Hər insana bir örnəkdir, hər addımı, hər kəlməsi. Rəsulallah bağçasının odur ətirli meyvəsi, odur ətirli meyvəsi. O xanım Zəhradır, o xanım Zəhradır. Ona yar əlim oğladır, əlim oğladır. O xanım Zəhradır, o xanım Zəhradır. Ona yar əlim oğladır, əlim oğladır. Yetişdirib tərbiyəsi, ona nazil olmuş həqdən Quranın Kosər surəsi. Həsən, Hüseyn, Zeynəbi yetişdirib tərbiyəsi, ona nazil olmuş həqdən Quranın Kosər surəsi. Atası Peyğəmbər